Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12:00 olan buraxılış efirdədir. Studiyada Leyla Kifarovadır. Gürcüstanda koronavirusa 3071 yeni yoluxma halı aşkarlandı. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsində stopcoin.gd biraz bundan əvvəl yenilənib. 24 saat ərzində koronavirusdan 336 nəfər sağaldı. Virus nəticəsində ölkədə 39 pasiyent dünyasını dəyişib. Bu vaxt üçün ölkədə koronavirusa 11.489 yoluxma halı təsdiqlənib. Onlardan 95.581-i sağalıb, 1085-i isə dünyasını dəyişib. Karantin rejimində 2071 nəfər qalır. Covid mehmanxanalarda 3723 şəxs var. Stasionarda nəzarət altında 6145 nəfər qalır. Ölkədə hansı əlavə məhdudiyyətlərin qüvvəyə minəcəyi yaxın günlərdə məlum olacaq. Baş nazir ilə səhiyyə sektorunun nümayəndələri arasında görüş hökumət rəhbərliyində gecə saatlara qədər davam etdi. Xaricdə işləyən Gürcüstan səhiyyə mütəxəssisləri də müzakirəyə qatıldılar. Artan virus hallarının və klinik sektorda sıxlığın fonunda mütəxəssislər məhdudlaşdırıcı tədbirlərin görülməsini təbliğ edirlər. İqtisadi məsələyə də baxıldı və işgüzar dairələrlə mövzu ətrafında müzakirə aparıldı. İmum Dünya Səhiyyə Təşkilatı COVAX platformasında peyvəndi təsdiqlədikdən sonra peyvənd Gürcüstan üçün istifadə edilə bilər. Peyvənd üçün ilk ödəniş artıq verildi və Gürcüstan 700 min vətəndaşı peyvənd etmək üçün 400 min doza peyvənd alacaq. Peyvəndə nə vaxt veriləcəyi hələ məlum deyil, lakin əhali üçün tamamilə pulsuz olacaq və xərclər dövlət büdcəsi tərəfindən qarşılanacaq. Beynəlxalq çağırışlara baxmayaraq, hökumət ilə müxalifət arasında kompromis razılaşması hələ əldə olunmayıb. Vətəndaş seçiminə hörmət və parlamentin rahat işləməsi beynəlxalq tərəfdaşlarının əsas mesajı budur. İndi hər şey tarixi hələ bilinmən, ABŞ və Avropa Birliyinin səfirlərinin vasitəçiliyi ilə aparılan üçüncü danışıq raundundan asılıdır. Boykot edən müxalifət növbədən kənar seçkilər bir güzəşt variantı olaraq adlandırır. Azərbaycan ordu hissələri Kəlbəcər rayonuna daxil oldu. Məlumatı Azərbaycan Müdafiə Nazirliyi yayır. Dağlı Qarabağ münaqişəsinə son qoymaq üçün 10 noyabrda əldə edilmiş razılığa əsasən Kəlbəcər bölgəsi Azərbaycanın yurisdiksiyasına daxil olacaq. Bakı 1992-ci ildən bəri əraziyə nəzarət etirmişdi. Ermənistan qoşunları Azərbaycan silahlı qüvvələrinin girişinə qədər Kəlbəcəri tərk etdilər. 10 noyabrda əldə edilən üç tərəfli razılaşmanın şərtlərinə Ermənistan qoşunlarının Dağlı Qarabağdan çıxarılması və Rus sülh məramlarının orada yerləşdirilməsi daxildir. Razılaşma Yerevanda kütləvi etirazlarla davam etdi. Bu sizin 12:00 üçün çatdıracağım son xəbəridir sizinlə. 11:00 kimi sağollaşıram. Sağ olun, salamat qalın.